Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bu videomda gölməçə miniatürü hazırlayacağım. İstəsəniz ayrıca suvenir kimi istifadə edə bilərsiniz, yaxud da Novruz səbətlərində dekor kimi istifadə edə bilərsiniz. Əvvəlcə istədiyiniz ölçüdə bir kardon götürüb, daha səliqəli olması üçün ağ vərəqə bükün. Eyni zamanda həm səliqəli olması üçün və üzərində göl şəkli çəkmək üçün bizə ağ vərəq lazım olacaq. Gölməçə görüntüsünü əldə etmək üçün bizə yaşıl rəngin tonları lazım olacaq. Əvvəlcə tam orta hissəyə tünd yaşıl rəng boyayacağım. Çünki bildiyimiz kimi gölməçələrdə orta hissə daha tünd olur. Kənarlara, sərhədlərə getdikcə rəngin tonu açılır. Bu akrilik boyadır. Ən çox məktəbi ləvazimatı satılan dükanlarda olur. Böyük marketlərdə məktəb ləvazimatı satılan bölmələrdə də tapa bilərsiniz. Mən bu boyanı marketdən almışam. İstəsəniz soruş tapmaq istəsəz, soruşsaz ki, akrilik məktəbli boyası tapa bilərsiniz. Və su qatıram ki, bu boyalar çox qatı olur, rahat rəngləmək olmur. Su qatdıqda biraz qatılığı azalır, yəni durulur. Belə olduqda daha rahat boyamaq olur. Gördüyünüz kimi mərkəzi hissəni tünd yaşıl boyayandan sonra biraz ağ boya qatıb rəngin tonunu açdım və kənar hissələri rəngləyirəm. Mən boyanı birbaşa rəngləmədim. Videoda gördüyünüz kimi belə dalğalı formada kənar hissələri rəngləyirəm. Daha sonra kardon ölçüsünə uyğun çim kəsirəm. Bu çimi hal-hazırda Novruz dekoru satan bütün dükanlarda əldə edə bilərsiniz. Yaxud da xalça kavralit satılan yerlərdə olur. Hər iki yerdən əldə edə bilərsiniz. Süni çim desəz tapa bilərsiniz. Vərəqin ölçüsünü kəsəndən sonra yalnız kənar hissələri saxlayıb orta hissəni kəsib götürəcəm. Orta hissəni də başqa miniatürlərdə istifadə edə bilərsiniz. Çimi yapışdırmadan öncə vərəqin üzərinə belə plastik kağız var, şəffaf kağızdır və yaxud da plastik şüşə deyə bilərsiniz. Onu yapışdıracağım. Satışda bilmirəm hazır formada varmı? Mən bunu adətən hədiyyəli paketlərin üzərində olur. Ondan çıxardıb saxlayıram. Yəqin ki, satışda da tapa bilərsiniz kağız satılan yerlərdə. Daha sonra çimi yapışdıracağım. Daha sonra isə ördək fiqurları var belə balaca. Onları yapışdıracağım. Ayaqları kəsilmiş hazır formada olduğu üçün, yəni mən kəsmədim. Yoxdursa bu formada ayaq hissəni kəsib oturmaq formasını verə bilərsiniz.
Əlavə dekor kimi mən ağac qabığından da istifadə edirəm miniatürlərdə. Çox gözəl və çox təbii görünür. Kənar hissələrə biraz süni gül budaqları, gül yarpaqları yapışdıracağım. Daha sonra isə quru otdan qamış formasını əldə etmək üçün ortadan kəsib gölməçənin kənarlarına yapışdıracağım. İstəsəniz birbaşa da yapışdıra bilərsiniz, yaxud da dəstə dağılmasın deyə ip ilə lap aşağı hissədən bağlayıb daha sonra yapışdıra bilərsiniz. Daha möhkəm bir yerdə saxlaması üçün əlavə çim kəsib yapışdırdım. Bu dəfə isə iplə bağlamağı da göstərirəm. Hansı forma sizə rahatdırsa, o formada yapışdıra bilərsiniz. Kənarda ipin görünməyini istəmirəm. Ona görə o hissəyə yarpaq yapışdıracağım ki, daha təbii görüntü əldə edeyim. Gölməçəm artıq tam hazırdır. Ümid edirəm videom işinizə yararlı bir video olacaq. Novruz səbətləri hazırlamaq istəyirsinizsə kanalımızı izləməyə davam edin. Daha fərqli və yeni miniatürlərlə qarşınızda olacağım və yeni Novruz səbətləri hazırlayıb paylaşacağım inşallah. Bizi izlədiyiniz üçün təşəkkürlər. Sağ olun, növbəti videolarda görüşənədək.